Ermənistan mediasında ən çox vurğulanan əsas ittiham faktlarından biri Azərbaycan ordusundakı qara paltarlılardır. Teleqraf.com xəbər verir ki, hətta Ermənistan baş naziri Nikol Paşinyan da xarici mediaya açıqlamasında Azərbaycan ordusunda qara paltarlılar olduğunu və onların muzlular olması ehtimalının yüksəkliyini iddia etmişdi. Hadrut və Suqovşanda peyda olan 200 nəfərlik qara paltarlılardan Erməni mediası dəhşətli qorxu ilə bəhs edir. Bəs ordumuzdakı qara paltarlılar kimlərdir? Müxtəlif ölkələrin ordusunda xüsusi təyinatların qara paltardan istifadə etməsi ənənəsi var. Azərbaycan ordusunun xüsusi təyinatları içərisində qara formadan istifadə edilir. Yeri gəlmişkən qeyd edək ki, Daxili İşlər Nazirliyinin xüsusi təyinatları da əsasən qara formalıdır. Azərbaycan ordusunun qara formalı xüsusi təyinatlarının təlim video və fotoları internetin imkanları daxilindədir, amma düşmən bunu görməzdən gəlməyə üstünlük verir. Belə məlum olur ki, qara paltarlı xüsusi təyinatlarımız düşməni vahiməyə salan əməliyyatların aktiv iştirakçılarıdır.